Əfqanıstanda IŞİD terror qruplaşmasının bu ölkədəki liderlərindən biri Qari Nemətulla məhv edilib. İnterfaks agentliyinin verdiyi məlumata görə bu barədə Əfqanıstan güc strukturlarındakı mənbə bildirib. Məlumata görə terrorçu ölkənin şimal-qərbində yerləşən Cürcüzan əyalətində hava zərbəsi nəticəsində öldürülüb. Qeyd edək ki, bir il əvvəl Əfqanıstanda IŞİD terror qruplaşmasının bu ölkədəki lideri Əbdülxasib məhv edilib. Aprelin 8-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, səhər bəzi yerlərdə duman olacaq, cənub küləyi əsəcək, axşam şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturunun Abşeron yarımadasında gecə 6-8, gündüz 15-20, Bakıda gecə 6-8, gündüz 18-20 dərəcə isti olacağı gözlənilir. Rusiyanın İssurisk şəhərində Pərdevdə baş verən yanğın nəticəsində 6 nəfər ölüb. RENTV-nin verdiyi məlumata görə yanğın söndürüləndən sonra hadisə yerinə 4 qadın və 1 uşağın meyidi aşkar edilib. Yanğın zamanı xəsarət alan bir kişi isə xəstəxanada keçinib. İlkin versiyaya görə yanğına elektrik naqillərində yaranan qısa qapanma səbəb olub. Faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır. Ağstafada evində təmir apararkən yıxılaraq xəsarət aldığı bildirilən rayon sakini Elton Rızayevin bıçaqlandığı məlum olub. Hadisəni törətməkdə şübhəli bilinən rayonun Poylu kənd sakini 1994-cü il təvəllüdlü Elçin Musayev saxlanılıb. Məlum olub ki, Elton Rızayevin Elçin Musayevə 5 manat pul borcu olub. Onlar arasında borc üstündə mübahisə baş verib, mübahisə sonda davaya çevrilib. Elçin Musayev həm yerlisini bıçaqlayıb. Aprelin 11-nə təyin edilən Azərbaycan prezidentinin seçkiləri ilə əlaqədar aprelin 10-u növbəti həftənin çərşənbə axşamı sükut günü elan olunub. Seçki məcəlləsinə əsasən səs vermə günü və ondan əvvəlki gün, yəni sükut günü, hər hansı seçki qabağı təşviqat aparmaq, mitinglər təşkil etmək qadağandır. Seçki qabağı təşviqat aprelin 10-da saat 8-də dayandırılacaq. Xatırladaq ki, Mərkəzi Seçki Komissiyası 8 nəfərin prezidentliyə namizədini qeydə alıb. Formula 1 Azərbaycan Qran Prisinə hazırlıq işlərinin görülməsi ilə əlaqədar trekin bəzi hissələrində nəqliyyatın hərəkəti məhdudlaşdırılacaq. Aprelin 6-sından 7-sinə keçən gecə Azneft dairəsində tribunanın tikintisi ilə əlaqədar olaraq kiçik radiuslu dairə quraşdırılacaq və burada hərəkət hissəsi əvvəlki vəziyyəti ilə müqayisədə nisbətən daraldılacaq. Həbsdə olan jurnalist Əfqan Muxtarlının səhhətində problem yaranıb, sinəsində ağrılar var. Bu barədə onu mühacirətdə olan həyat yoldaşı Leyla Mustafayevə məlumat verib. Leyla Mustafayevanın sözlərinə görə 3 həftə əvvəl Əfqan Muxtarlı ilə telefonla danışanda öskürürmüş və ciyərlərinin soyuqladığını deyib. Müayinə olunub və rentgen edən həkim deyib ki, ağ ciyərində ləkə görünür. Başqa bir həkim baxıb deyib ciddi bir şey yoxdur. Həkimlərin müxtəlif rəy verməsi elə məndə də narahatlıq yaratmışdı. Ötən həftələr ərzində həkimlərin yazdığı dərmanları göndərib. Qəbul edib. Bugün yenə də deyirdi sinə nahiyəsində ağrıları var. Səbəb sadəcə soyuqlamadırsa, qəbul etdiyi dərmanlardan sonra adamın yenə şikayəti varsa, bu o deməkdir ki, o yenidən müayinə olunmalı, təcrübəli və normal həkim nəzarətindən keçməlidir. Leyla Mustafayeva bildirib.